İranda koronavirusa yoluxma halları barədə məlumatlarla əlaqədar Türkiyənin müvafiq qurumları İrandan Türkiyəyə keçiddə bağlı bir sıra tədbirlər görüblər. Bu barədə Riala Türkiyənin Azərbaycandakı səfirliyində məlumat verilib. Məlumatda deyilir ki, bu tədbirlər çərçivəsində Naxçıvan Muxtar Respublikasından keçidlərlə bağlı bəzi addımlar atılır. Bu addımların Naxçıvana zərər verməməsi məqsədi ilə tədbirlərin əlaqələndirilməsi üçün Naxçıvan Muxtar Respublikasının rəsmi orqanlarla təmasları davam etdirilir.